istəyirəm. Nüşabə xanım, sonda sizdən bir mahnı alacaq. Kimin mahnısıdır? Bu mahnı ekskluziv mahnıdır. İlk dəfə olaraq sizin verilişdə səslənir. Musiqisi Elşən Nicatdır. Sözləri Aygün Toğrul qızının. Sənə görə. Sağ olun, sağ olun. Sabah görüşəcəyik inşallah. Sağ olun. Eşqində əllərim qızınır öz nəfəsimdə ürəyim hələ də sənin eşqində döyünüb çırpınır qəm qəfəsində ürək mənimkidir sənə nə var ki döyünüb çırpınır qəm qəfəsində ürək mənimkidir sənə nə var ki əlimdən əvəzində səni versən olar ki nəyim varsa tanrım alsa əlimdən əvəzində səni versən olar ki niyə əsirgəyim sevdiyimə kəsilsə dünyam daralsa həsrət məni haldan min hala salsa əlacım kəsilsə dünyam daralsa əcəl vaxtsız gəlib canımı alsa ölsəm ruhum duymaz sənə nə var ki əcəl vaxtsız gəlib canımı alsa ölsəm ruhum duymaz sənə nə var ki nəyim varsa tanrım alsa əlimdən əvəzində səni versən olar ki nəyim varsa tanrım alsa əlimdən əvəzində səni versən olar ki niyə əsirgəyim sevdiyini məndən olan mənə olur sənə nə var ki can mənim canımdır sənə nə var ki can mənim canımdır sənə nə var ki